dəfəki balaca qurmanlar verilişi zəfər günümüzə həsr edilib. Ona görə də qurmanlar şanlı qəhrəmanlarımızın övladları arasından seçilib. Çox şirin balalardır. Biri deyir, aşın iki növü var. Biri yağlı, biri yağsız. O biri yeməyi yox, limonu yiyir. Hansısa yemək yerinə bacısını dişlədi. Yalnız atasının sevdiyi yeməkləri yiyən, atası kimi qəhrəman olacağına əmin olan da var. O mənim atamdır, o qəhrəmandır. Mən də atam kimi qəhrəman. Yeməklərdən bəyəndikləri də var, bəyənmədikləri də. Amma sonunda hamısı qəhrəman oldu. Siz də onları tanımaq istəyirsinizsə, noyabrın 7-si saat 11:15-də gözünüz Space-də olsun.